Əli dünyaya gələndə Peyğəmbər biraz rahat nəfəs aldı. Qucağına aldı deyir. Qucağına alan kimi uşaq Quran oxudu əleyhissalam. Seyirdə mənim sözümü məsxərə ediblər, bir də budur deyir. Hələ Quran nazil olmayıb, bu deyir ki, Quran oxudu. Bu adam başa düşmür ki, Quran varlıq aləmi hələ xəlq olmamışdır, bunların qəlbinə nazil olmuşdur. Ona görə təəccüblü gəlir ki, hələ Quran nazil olmamış, siz deyirsiniz ki, Əli dünyaya gələndə Quran oxudu. Necə yəni Quran gəlmə? Quran nazil olmaqdan əvvəl dünyaya, Quran onların qəlbinə varlıq aləmində, hələ bunlar nurlar aləmində olanda nazil olmuşdur. Bunlar canlı Qurandır, danışan Qurandılar. Odur ki, Quranın ayələrini oxudu. Onun ehtiramına Kəbənin divarı yarıldı ki, anası Kəbənin içində onu dünyaya gətirsin. Bu həm ictimai bir məsələdir ki, onun haqlığının sənədidir, o cəmiyyət üçün və həmişə üçün. Həm də ki, Allahın ona münasibətinin göstəricisi.